Azərbaycan hökuməti Gürcüstan vətəndaşları olan azərbaycanlıların Azərbaycan ali təhsil müəssisələrində pedaqoji ixtisaslar üzrə təhsil almaları üçün kvot ayırıb. Bu barədə Diasporla İş üzrə Dövlət Komitəsi mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, 2020-2021-ci il tədrisindən itibarən Gürcüstan vətəndaşları olan azərbaycanlılar Azərbaycan ali məktəblərində ödənişsiz təhsil alacaqlar və onlara təqaüd veriləcək. Artıq Azərbaycan hökuməti tərəfindən kvota müəyyənləşdirilib. Bununla bağlı və eyni zamanda sonradan həmin pedagogların Gürcüstandakı Azərbaycan dili məktəblərdə işlə təmin olunmaları məsələsinin həlli üçün Azərbaycan və Gürcüstan təhsil nazirləri arasında danışıqlar planlaşdırılır. Növbəti tədris üçün bu kvotanın doldurulması ilə bağlı mexanizmlər müəyyənləşdiriləcək.